Şabran rayonunda evə basqın olub, ölən və yaralanan var. Rayonun 3 sotlar yaşayış masivindəki fərdi yaşayış evlərindən birinə basqın edilib. İlkin ehtimala görə oğurluq məqsədi ilə edilən basqın zamanı rayon sakini Hüseynova Gülnarə Şıxkərim qızı öldürülüb. Onun həyat yoldaşı 1966-cı il təvəllüdlü Hüseynov Arif Qasparoğlu isə ağır bədən xəsarətləri ilə xəstəxanaya aparılıb. Xəstə Hüseynov Arif Qasparoğlu 66-cı il təvəllüdü. Səhər saatlarında boynun və ənsənin çoxlu sayda kəsilmiş beyin daxilində nüfuz edən yaraları ilə Şabran rayon mərkəzi xəstəxanasına daxil olunub. Xəstə kəskin qan itirmə əlamətləri var idi. Xəstə ilkin yardım olunub, hemostaz olunub. Xəstədə hərəkət oyanıqlıq var idi, bunlar da yerinə qoyulub. Xəstə sakitləşdirilib və təcili olaraq xəstə göndərilib nerv cərrahinin üstünə ambulansla tibbi personalın müşayiəti ilə. Yəni vəziyyətin ağırlığına görə yoxsa? Əgər orada beyin daxilində nüfuz edən yaralanmadan söhbət gedirsə, yəqin ki, xəstə ağır, vəziyyət ağırdır. Xəstə komada idi, huşu özündə deyildi. Hemodinamik göstəriciləri nisbətən stabil idi. Amma həyat təhlükəsi qalmalı? Sözsüz həyat təhlükəsi var. Çünki 5-6 dənə çapılmış yaralardır. Onların bir neçəsi beyni daxilində nüfuz edib. Və bizim belə qənaətimizə görə uzun sol beyni zədələnməsi ehtimalı var. Heç nə deyə bilmərəm. Mənim oğlum özünə görə hörməti, xətri. Bütün rayonda adına deyilən bir olub. Mənim maraqlı gəlir ki, mənim kim eləyər bu düşmənçiliyi mənim oğluma, gəlinimə. Hamısı qonum, qonşu, hamısı onu tərifləyir ki, yaxşı olub, yaxşı qonşu olmuşuq. Mənə maraqlıdır ki, bu dağı mənə kim çəkdirib? Gəliniz müəllimə idi? Bəli. Nə müəlliməsiniz? İftidai sinif müəlliməsi. Yəni, burada oğurluq məqsədindən olub, yoxsa necə, nə bilirsiniz? Deyə bilmərəm, qəfil gələn xəbərdir məndə hər halda. Görməmişəm, mən deyir, öbəşiyi uçurdublar, yıxıb dağıtıblar hər yerə. Olub isim, pul üçün, qızıl üçün, nə üçünsə. Evdə kim olub? Evdə elə oğlum olub, gəlinim. Sizinlə başqa kim olub? Yox. Nə vaxt xəbər tutdunuz? Mən saat 8 radələrində mənə zəng elədilər ki, dedilər ki, pəs gedib oğlundan xəbər bil, nə olub oğluma? Dedi, bəs gedinə xəbər bildi. Nə olub, baxır, deyinə mənə gizlət. Qardaşım bilə gəldi, xəbər verdi. Deyirlər, oğlunu, gəlini öldürüblər. Demə, oğlum ölmümüş. Deyir, 102-yə eşitdiyimə görə polislər danışır. 102-yə zəng eləyib, üzündən gedib yenə. Baxıblar ki, bura zəng eləyib, gəliblər. Bir də onun qonşu hamısı deyir ki, səsə ayıldıq, biz polis qapını dövür, heç kəs açmır qapını. Açıb qapını girib, sonra baxıb görürlər, nəfəsi var. İndi özünün də vəziyyəti ağır. Allah Taala mənə iki dəfə imtiham eləyib, bu vaxtın sahibi heç ananı, evladını imtiham eləməsin. Amin. Sağ salamat, heç olmasa oğlum iki qız balasına sahib dura bilsin. Nə vaxt baş verib bu? Gecə saatı oldu. Valla gecə kimi nə xəbər olub? Mənim evimdən boyu, deyirəm, 2-3-2 soyandı oğlum mən. Səhər-səhər yoldaşım zəng elədi məndi. Özü şöbədə işləyir, yoldaşım polis işləyir orada. Zəng elədi ki, bəs müəlliməni vurublar, müəlliməni öldürüblər. Duman nədən açsın, vallaha. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Emin Kərimov, Cabir Məmməd, Səsli və Şabran.